جان منتظرا دالد سینم آیا با جال منتظرا تغلد سینا ويا غالب یا رمایی نعم جل منتظرم داغلد سینه داغلد سینه باشوزه دولانم جل منتظرم داغلد سینه ال سینه ده بیار و موینه شلا بالفاس جلا بالفاس شلا بالفاس بازو جر قطعتين هيلندا جلا بالفاس بازو بجر بوتسين هيلندا ابا الفاس غيرتنن uzaqdı qardaş bir də deyəcəm gələ bəlfaz bacı bir bu çətin heynində qəbrə tabut gedir özgələr çinildə ay qarda جلب الفاز بازو بجر بچتین ایند قبر تابوت گدر özgələr çinində alar bu xanım ta sağdı bu xanım ta sağdı qaldı qulağında bu səs bu xanım ta sağdı qaldı qulağında bu səs hər yerə getdi Hüseyn vay dedi çəkdikcə nəfəs buna bax
cismi təhlilə gedib bir quru köynə qaldı. Cismi təhlilə gedib bir quru köynə qaldı. Can verən vəxtə bəlfəz bacısı tək qaldı. Ay qarda yanıyam, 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 ay qarda. Bundan əyləşim yerə ahamıza qurban olur. Can verən vəxtə bəlfəz bacısı təh qaldı. Öz təxəyyülatində ay kərim bur, öz təxəyyülatində xanım bəstər mərgidə öz aləmində belə xütur elədi. Bir ləhzə öz yadına düşdü o uşaqlıq aləmi. Dedi mən qardaşım Mam Hüseyni hər moğa nənəm Zəhraya anda verəndə İmam Hüseyn mənim sözümdən geçməyidi. O can verən ləhzələrində axərin qızarına bax, sən bizləri haqqına dayılə. Dedi Hüseyn, indi ki əbəlbə səsmə zəz vermək. İndi ki əbəlbə səsmə zəz vermək. Nənəm Zəhraya xatir gəl. Nənəm Zəhraya xatir gəl. Mühəbbət rişəsin dırma. Nənəm Zəhraya xatir gəl. Mühəbbət rişəsin qırma. Sənə bir yol işim düşdü, bacından üz dolandırma. Sənə bir yol işim düşdü, bacından üz dolandırma. Sınıqdır Zeynəbim qəlbi, viqarım var, sındırma. Ay qardaş, ay qardaş, ya Hüseyn.